Yadınızdadsa keçən dəfə ayran və fanatı qarışdırıb dadına baxmışdıq və dadı heç xoşuma gəlməmişdi, mənə pis təsir eləmişdi. Amma mən ağıllanmadığım üçün bu dəfə də cipslə ayranı qarışdırıb dadına baxacağam. 2 dəfə ümidləndim ki, dadı yaxşı olacaq. Bir ayranla Rolton yoxlayanda, bir də fanatla ayranı yoxlayanda dedim ki, dadı yaxşı olar yəqin ki, amma olmadı. Ona görə bu dəfə ümidlənməməyə çalışıram və ayranla cipsimi yoxlamağa keçirəm. Belə bir cips aldım. Adi cipslərdən almadım. Çünki bunun dadına heç baxmamışdım. Qəşəng göründü, dedim bundan alım. Bir nəfər yazmışdı long chipslə yoxla, amma long chips tapmadım. Bu da onun kimidir, bundan aldım. Görünüşü bu formadadır. İndi bunları bir-bir qıracam və ayranın içinə töşəcəm. Bunu eləyim, gəlirəm bir dəqiqə. Bunu elədim, hazırladım. Elədim nədir? Hazırladım, indi isə gəlin dadına baxaq. Dadı yenə yaxşı olmayacaq, bilirəm. 2 dəfə ümidləndim, bu dəfə ümidlənmirəm. İçi belədir. Bir dəqiqə. Bu biraz diğerlerinden yaxşı oldu. Amma yenə də yaxşı olmadı. Dadı bundan əvvəlkilərinə nisbətən biraz daha yaxşıydı. Amma yenə bu da fail, yəni bu da heç yaxşı deyil idi. Bu dəfəkinə puanım 10 üzərindən 5. Yenə 5.